Şəhid və yaralanmış hərbiçilərin 500-dən çox ailə üzvlərinə iş imkanları yaradılıb. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Vətən Müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailələrinin və müharibə iştirakçılarının, erməni terrorundan zərər çəkən mülki şəxslərin və onların ailə üzvlərinin sosial dəstəklə təmin edilməsi tədbirləri çərçivəsində Nazirliyin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi həmin kateqoriyadan olan 500-dən çox şəxsin məşğulluğuna və özünəməşğulluğuna dəstək verib. Onlardan 305-i özünə məşğulluq proqramına cəlb edilib. Həmçinin 200-dən çoxunun haqqı ödənilən ictimai işlərə cəlb edilməsi prosesi gedir. Bu istiqamətdə işlər davam etdirilir.